Sosial media vasitəsilə paylaşdığı video gündəm oldu. Onun hazırladığı məhsul bir çoxu tərəfindən tərif aldı. Hər büdcəyə uyğun olan bu vasitə yüksək qiymətləndirildi. Milyonlarla insan tərəfindən izlənilən videoda xanım 5 litr duru sabun hazırlayır və bu qədər məhlulu cəmi bir sabundan əldə edir. Sabunu sürtkəcdən keçirib suya əlavə edərək sobanın üstündə bişirir. Bununla da puluna qənaət etmiş olur. Bu cür asan üsulla sabunu hazırlayıb sınayanlar da məmnunluqlarını qeyd edir.